Əziz tamaşaçılarımız, biz davam edirik və növbəti qonağımı studiyaya dəvət eləməmişdən öncə bir neçə söz demək istəyərim. Doğrudan bu xanım biz çoxdan gözləyirik. Çox sağ olsun ki, bugün bizim verilişimizə gəldi. Əlbəttə ki, onun danışmağı sözü çoxdur. Bilirəm ki, çox maraqlı etiraflar da olacaq. Əlbəttə, uğur qazanmış bir xanımdır və onun bu uğura gedən yolunda əlbəttə ki, çətinliklər də olub, əziyyətlər də olub. Amma əlbəttə ki, biz onu bugün studiyamızda qarşılayırıqsa, demək, o çox sevilən bir xanımdır. Respublikamızın əməkdar artisti, Akademik Milli Dram Teatrın sevilən aktrisası Mehriban Xanlarova dəvət eləmək istəyirəm. Buyurun, Mehriban xanım. Hoş gəlmiş, Mehriban xanım. Sabahın xeyir olsun. Hoş gəlmiş. Zəngizmə gələsiniz. Buyurun, əyləşin. Hər zaman olduğu kimi, Mehriban xanım, bugün də çox gözəlsiniz. Kimin verilişinə gəlirəm? Zümrüt xanımın verilişinə gəlirəm, ona görə. Çox sağ ol. Necəsiz? Çox sağ ol. Siz necəsiz? Mən. Şəkilləriniz, hə, burada bizdə belə bir slide show gedir şəkillərdən. Mehriban xanım, orada bu şəkil üçün ürəyim getdi. Burada neçə yaşınız var? 18. 18 yaşınız var idi. İlk baş rolüm. İlk baş rolunuz. Sarı köynəyə. Bəli, danışacaqsınız. Çoxsan, siz necəsiniz? Yaxşıyam, şükür. Hər zaman yaxşı olasınız. Sizi yaxşı gördük. Yeri gəlmişkən, Mehriban xanım, bir daha təbrik eləmək istəyirəm sizi. Prezident mükafatı aldınız. Çox sağ olun. Layiqsiz, əziyyət çəkmişsiniz. Allah razı olsun. Təbrik edirik sizi. Mən də sizin efir vasitəsilə bizim prezidentimiz İlham Əliyevə öz təşəkkürümü bildirirəm ki, doğrudan da biz sənətçilərə belə qiymət verilir, yüksək qiymət verilir bizlərə. Belə deyək də, biz sənətçilər bilirsiniz də, çəkildiyimiz filmlər olur və ya serial olur. Çox insan elə bilir ki, biz verişlərə gedəndə bizə maaş verirlər. Amma elə bir şey yox. Ən çox da mənə deyirlər ki, sən qazan vurub qazan doldurursan bütün verişlərdə. Deyirəm, vallah, billah, yox, sadəcə indi biz sənətçiyi getməliyik verişlərə. Amma bəli, serial olanda, film olanda təbii alırıq, amma bizim prezidentimizin bizə ayırdığı mükafat, inanın ki, çəkilməsək də eləməsək bizə bir köməkdir. Çox şükür, çox sağ olsun cənab prezidentimiz və Mehriban xanım, düşünürəm ki, fikirlərimiz çox olacaq, əlbəttə ki, çox maraqlı fikirlərimiz, suallarımız da olacaq. Amma ilk olaraq ona başlamaq istəyirəm ki, bəli bir yaşımız var Mehriban xanım, amma hal-hazırda heç oyuncaqlarla oynayırsınız mı? Oyuncaqları sevirsiniz mi? Çox. Çox. Çox sevirəm. Hərdən Allah hamıya nəsib eləsin. Mənim balaca Mehribanım var. Allah qorusun. Çox vaxt gedirik bir iqışqa, oyuncaq dükkanında olanda. Yəni, bunu al. Özüm ondan qabaq, məsələn, ən bəyəndim olur oyuncaq. Çünki, belə deyim də, mən 18 yaşında artıq mən baş rola təsdiq olmuşum. Biz bilirik ki, siz uşaq fabrikində, uşaq oyuncaqlar fabrikində işləyəmişsiniz. Ona gətirəm. Ona görə bizə sual vermək istəyirdik sizə. Təsəvvür ki, orada mən OTK idim da, yəni o bütün məhsullar məndən keçirdi, mən möhürlərini vururdum. Orada da sevirdim. Hətta bir maraqlı bir şey danışacağım sizə. İnstitutdan çıxırdım, hava soyuq idi. Təsəvvürün ki, mən giymişəm dublonka, kukla almışdım, uşağı oxşayır kukla. Deməli, oyuncaq kukla, elə bilsə adamdır da, belə baxsan. Ona gedmişdim, onun üçün seçmişdim, qəşən belə gözəl bir kostüm alıb giyindirmişdim ona. Hamı elə bilirdik. Təsəvvür, o qucağımda İnstitutdan çıxmışam, evə tərəf gedirəm, iki qadın üz-üzə gəlirdi mənə, qayıtı. Utanmırsan, özün giymişsən dublonkanı, uşaq soğuq oldu, öldü uşaq, sətəcəm, vay, belə baxdım ki, bunlar belə eləyən, Allah sənin əmniyinəsin, belə bu cəbaq, o uşağı elə götürmüşdüm qucağımı. Mehriban xanım, 18 yaşında işləyirdiniz siz orada, yoxsa? Yox, mən işləmişəm, demək, 8-ci sinfi bitirdim, 190-da, 8-ci bitirəndə, ondan sonra verdim gecə məktəbinə. Gecə məktəbinə verəndə, var idi, haradasa mən 15-16, belə yaşım var idi. Orada həm işləyirdim, həm oxuyurdum gecə məktəbini. Çətin idi, hə? Çətin idi, belə deyək, mən uşaqlıqdan elə biləm ki, ailə saxlamışam da, ailə yükü çəkmişəm. Zümrüt xanım, bu belə. 15-16 yaşında əslində. Əndə mən pul qazanırdım. Can. Başqa adam var idi işləyən ailədə, yoxsa siz Mehriban xanım? Bir qardaşım rəhmətli işləyirdi. Rəhmət eləsin. O da suvenir zavodunda işləyirdi. Mən buradan, belə. Papa rəhmətli işləyirdi, bu belə. Doğrudan çətin vaxtlar idi, amma 15 yaşında da bir qızın xəyalları, arzuları var. Neçə il işlədiniz? Az işlədim. Elə bil ki, işlədim, elə bil sonra sənətlərimi verdim
kinostudiya ki Moskvaya gedirik də. O vaxtlar qəbullar var idi belə. Amma əslində Zümrüd xanım, mən bunu həmişə demişəm. Yəni deyəcəm, mən heç vaxt belə deyək, deməmişəm aktrisa olacağım. Orada Həmidə Ömərova bizə kurs götürdü, orada hazırlaşdırdı. İki qız idik, iki oğlan. Hə, iki oğlan idi. O hazırlaşdı. Bir gün Həmidə xanım bizim ikimiz də qızları apardı, şəkilimizi çəkdilər. Rejissor baxmışdı, Ənvər Abdullah, amma şəkilimizi çəkdilər. Sonra bir gün dedilər ki, mən sınaqdan fotoprobadan keçmişəm də. Sonra da sınaq çəkilişlər oldu, amma bilirdim ki, neçə dənə sarı köynəklər olub. Amma, nə biləm, şans deyirlər, doğrudan da 18 yaşında ilk dəfə filmi təsdiq olunur. Orada məni Moskvada təsdiq ediblər, şəxsən məni. Orada bəlkə də o momentlər, rejissor bəlkə də mənə istəməyib, amma orada məni təsdiq edib. Birisi də o vaxtda orada, mənim iki filmin baş rolüm Moskva təsdiq edib. Birinci 18 yaşınızda. 18 yaşında, biri də ikinci kursda oxuyurdum. Şahmar Rəhbərov, Allah ona qəni-qəni rəhmət eləsin. Sahilsiz gecədə bax. Və o çox səs-küyü səbəb olan filmlərdən biri idi. Amma mən bugün Şahmar müəllim ruhun qarşısında baş əyirəm. Bugün mən əgər çörək qazanıramsa, çörək yirəmsə, onun sayəsindədir o obrazımdan sonra. Və bugün sizlər mənə dəvət edirsinizsə, sizdən əlavə başqaları dəvət edirsə, o əməyimdir, o Şahmarın əməyi olub ki, belə deyək, orada bir kişi işləyirdi bizi ilə, Sarı köyünün, Akina, Əhməd dayı. İndi rəhmətə gedib, Allah qəni rəhmət eləsin. Belə deyək də, o məni demişdi Şahmar müəllimə ki, o qızı çağır. Onunla işləyəm, bir zarafatlarımı gəldim, Akina, necəcən Akina, belə deyərdi mənə. O vaxtda da mənə Filippinin prezidenti var idi, Akina. Onu oxşadırdılar, hə, hamı mənə Akina deyirdi. O çağırdı, Şahman müəllim düzü neçindən yenə Zibeydə var idi sınaqlardan, o da Moskvada təsdiq oldu. Amma mən bugün heç də peşman deyiləm ki, o obrazı mən oynamışam. Bir siz deyəcədi, hər zaman gəttə qalan çox filmlərə çəkilmək olar, amma yəni sıradan da olmaq olar, elə deyilmə? Bir aktrisa üçün. Aktrisan bir möhür olmalıdır. Bir düşünürəm ki, bu filmlə siz də möhürünüzü vurdunuz. Amma qınaq obyektinə də çox çevirdiniz, həm İrman xanım. Çox oldu, belə deyək, ay, yox, hətta ay, Zümrüd xanım, mənə bir sənə yandırdı. Elə də, siz deyidilər ki, Mehribanı döyüblər, Şahmarın üstünə gediblər, belə şey olmuyor. Hə, deyidilər ki, film çəkiləndən sonra. Bəli, efirə gedən. Özdə yadınıza da biraz qarışmışdı, biraz vəziyyət. Onu Moskva vermişdi. Moskvadan verildi. Moskvadan verildi. Bəli, o Moskvadan verildi. İndi biraz qadınlar var ki, güya da nəsə deyiblər. Onlar mənim heç vecimə deyil. Amma yəni həmişə qınaq obyektini çevir, amma zaman keçəndən sonra bu haqda çox danışılır. Çünki belə deyək də, yəni mənə qatdılar, dedilər ki, ilk həmişə deyilər ki, fahişə obrazını Mehriban xanlar oynayıb. O filmdə mən oynamışdım. Mən bugün heç də belə peşman deyiləm, o obraz oynamışam. Çünki çox insanlar, belə deyək də, cahillik hələ də bizdə var, çox insanlar filmin kulminasiyası var. O kulminasiyanı görmürlər, axır nöqtəsi var. Bir ona bir baxın, görün film nə deyir, ondan sonra. Yox, əslində, Mehriban xanım, məncə o zaman biraz çətin idi, amma indi hər şey dəyişilib. İndi bəzi aktrisaları görür ki, rahatlıqla deyir ki, mən o rol oynamaq istəyərdim. Yəni ki, mətbuatda da görür ki, heç aktrisa olmayan, aktrisa olmaq istəyən xanımlar da var ki, deyir ki, mən hər bir şey oynayaram, tək ki, filmə çəkirəyim. Əslində, bilirsiniz də, azdan çoxsa təxminə mən oynamalıydım. Artıq bizim, bax, bunu Fəxrəddin Manafovada soruşsaz, yəqin ki, mən yalan danışmam. Onunla məşqlərimiz olurdu kinostudiyada. Bilmirəm, nə oldu, necə oldu. Amma mən yenə də deyirəm ki, o təxminə mən idim. Necə maraqlı olardı. Və baxın da, əgər o obrazda oynasaydım, daha üstünə gələcəkdir bilirə. Nə istəsən deyə. Amma yenə də mən həmişə deyirəm ki, mən olmalıydım. Meral Konrad yox, mən olmalıydım. Bəli, çox yaxşı olardı ki, elə öz aktrisanızı çəkilsədi Mehriban xanım. Mehriban xanım, bir filminizdə var, səhv eləmirəmsə, o da elə o vaxtlar deyəsən çəkilib, bizdə olmalıdır o filmdə olan görüntü. Gəli, bir baxaq. Dünyadan xəbərin yoxdur.
Neynirəm dünyanı, mənə sən lazımsın. Gəl, Dilşad. Bilmirəm. Az qalır ürəyim partlasam. Şamşam dəyişikləri olsun. Nə bilim, mən də belə bir xasiyyətə malikəm. Çünki görürəm də, çox aktrisalarımızı görürəm ki, bugün eyni amplodadır, bəli. Bu başqa. Hətta yüngülvari yemək belə diareya səbəb ola bilər. Bağırsaqlarınız qəza rejimində işləyir. İmodium qəbul edin. O bağırsaqları tez sakitləşdirərək normaya salır və siz həmişəki ritmdə yaşayırsınız. İmodium, diareya qarşı cəld və ehtiyatla mübarizə aparır. Moni xalça yuma mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Ideal və sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Ağlıma belə gəlməzdi ki, diş protezlərini fiksə edən Kariqa kremi ilə həyatımda belə dəyişikliklər baş verəcək. Mən yenidən sevdiyim yeməklərdən həzz alıram və dadını ilk dəfəki kimi hiss edirəm. Kariqa kremi haqda mənə stomatoloqum dedi. Sadəcə kremi protezə çəkirəm və damaqlara sıxıram. Kariqa protezi 12 saatlik fiksə edir və qida hissəciklərinin protezin altına düşməsinin qarşısını alır. Kariqa, ye, gülümsə, həyatdan zövq al. Bu çarx fasiləni təsadüfən alanlar və çoxdan planlaşdıranlar üçündür. Fasiliyə cəmi 5 saniyəsi olanlar üçün 4, 3, 2, 1 Bütün gecə davam edən fasiləsi olanlar üçün də İstənilən fasilə üçün Fasilə varsa, KitKat var. Nestle keyfiyyəti Solğun və cansız saçlar Schwarzkopf-dan innovasiya Şaoma çay tikanının qüvvəsi, çay tikanı ekstraktı və antioksidantlarla parlaq və 100% güclü saçlar üçün Saçlarınıza yeni həyat bəxş edin Yeni Şaoma çay tikanının qüvvəsi Schwarzkopf-dan Gələndə ürəyim az qalır, partlasın. Hər kəsi dəhşətə gətirən intihar hadisəsi. Peşəsinin peşəkarı olan bir nömrəli psixoloq idi. Dənətli düşməni vaxtı ilə onun əlindən su içən, onun çörəyini yiyən insanlardır. Elə insanım oldu ki, gəldim, məhz istifadə elədi, getdi. Çox adamlar onun... Əlindən gəlib keçmişdilər. Dəyanət inamını itirdiyi gün intihar elədi. Dəyanət bilir onlar kim olubdular və əslində kimdilər. Dəyanət Rızaevin ölümündən sonra üzə çıxan məqamlar. O indi ölməməli idi. Ölməməli idi. Psixoloqun intiharına səbəb nə idi? Bugün saat 13:00-da yolun sonu Arzu Kəlbinin təqdimatında. Gözəl və qabiliyyətli gənc qız. Konservatoriyaya girmək istəyirəm. Konservatoriya bağlıdır, qızım. Onun ən böyük arzusu müğənni olmaqdır. Sənin üçün şərait yaratmışam. Tezliklə səhnəyə çıxacaqsan. Bunun üçünsə o, çox güclü olmalıdır. Sizin nəcib hərəkətiniz o yuxunun başlanğıcı oldu. Sanki nağıl qəhrəmanıydınız. Türkan Şoray'ın iştirakı ilə dünyanın ən gözəl qadını bu axşam saat 19:30-da. Bugün mənə
keçəl obrazı verilsə, mən sevə-sevə, əgər bilsəm ki, doğrudan o obrazı mən oynayacağım, oynayaram, süpürgəçi olsa oynayaram, dəxli deyil, yerdən polda sürünsəm, palçığın içində olsam, çünki peşənizdir, çəkilməsən, mən ona imtina eləmərəm. Niyə? Çünki mən orada obraz göstərməliyəm. Bəli. Mən orada özümün gözəlliyimi, nəyimisə, ay pozuldu, məni buradan çəkməyin, buradan çəkin, buradan çəkməyin, buradan çəkin. Biz qulağımızı belə qaşımırıq ki, buradan qaşıyırıq da. Bəli. Yəni, ona görə mənim Şahmar rəhmətli sağ olsaydı, o məni çox obrazlarda görürdü. At belində görürdü, oğru görürdü, bütün obrazlarda görürdü. Allah. Yəni, elə bir aktrisasız ki, Mehriban xanım, sizlə hər bir şey işləmək olar. Yəni ki, belə ona şərait lazımdır, rejissorlar lazımdır doğrudan da. Mehriban xanım, bax, indi biraz həm kövrəldiyiz, həm də qayıtdıq o günlərə. Bax, burada yaxın keçmişə baxanda, Mehriban xanım, çox mu şeylər dəyişmək istəyərdiniz həyatınızda? Belə deyək də, bilmirəm bunu Əhməd necə qəbul eləyər, amma mən bunu heç vaxt etiraf eləməmişəm. Həm institut illərimdəki olan bir şey etiraf edəcəm. Həm ilk Sarı Köynək filmində çəkildim. Belə deyək də, kaş, belə deyək, o vaxtlar bilmirdim də aktorların belə içini, dünyasını. Məsələn, bugün mənə soruşsanız, aktorla evlənərsiniz, ailə qurarsınız, mən deyəcəm ki, yox. Amma kaş ki, o vaxt elə məni Əhməd istəyəndə, elə filmdə, kəşkə mən ona ailə qurardım. Sonra institut illərimizə gələndə, mənim, deməli, 3 dənə oğlan istəyirdim. Kimlər idi? Tanımış insanlardı indi, Elma xanım. Şirzad Buyun seriallara çəkilir, məsələn. O birlən qoy deməyim, bir də acıqları gələr. Nəysə, mən... Onlarla təşkil qursaydım ailə, bu belə olur. Yəni ki, alınmadığınız şəxsi həyatınıza görə ən daha çox kəşkiləriniz var. Biraz, onlar var, biraz var. Bəs, Mehriban xanım, neçə yaşında ailə qurmuşdunuz? Mənim, deməli, toyum olmuşdu, elə institut olmuşdu. İnstitut oxuyurdunuz? Bəli, 22 yaşında. 22 yaşında. Qarabağ oteli var idi, orada sökülmərdi və keçəndə bir xatirə olur oradan. Orada olmuşdu. Orada. Sevdiyiniz insan idi, yoxsa ailədən məcburiyyət qarşısında? Yox, mən o insanla deyərəm ki, heç yaşamadıq. Yaşamadınız. Toydan sonra, yəni uzun müddətimiz olmadı. Olmadı. Demək, sevdiyiniz insan deyildi, sadəcə olaraq ailə qurmaq lazım. Amma o mənə çox sevirdi. O sizi çox sevirdi. Bəzən olur da xanımlar deyir ki, əşik, eyib yox, ailə quraram, sevərəm. Nə bilim? Olmadı, mümkün olmadı. Bilirdim ki, nə vaxtsa bu olacaqsa elə qoy, əvvəlcədən olsun. Nə o ağır keçirsin o hissləri, sonra da mən belə bu cür. Çox az bir zamandan sonra ayrıldınız. Bəli, davam edəcəyik, amma mən istəyərdim ki, Mehriban xanım, sizin haqqında fikir bildirən bir insan var. Gəlin, bir müsahibəyə qulaq asaq görək kimdir. Buyurun. Mehriban xanım mənim tanıdığım insanlar, aktrisalar içərdə ən maraqlılarından biridir. Mənlə tərəf müqabildə olub, belə alınıb ki, bir ara mənim bir yazım vardı, burada hələ sevirəm deməmişdilər. Mən orada oynayırdım, Mehriban xanım da orada bir obraz, Sona xanım obrazı oynayırdı. Çox möhtəşəm oynadı. Yəni, mən açıqın deyim ki, nə yazanda, nə tamaşaya qoyulanda o cür alınacağını gözləmirdim. Yəni, bir ikinci plan rolu idi da, ikinci hissədə gəlirdi və o gələndə səhniyə çox böyük enerji gətirir. Gözəl partner olmağı bacarır, rejissora qulaq asmağı bacaran intellektual aktrisalardandır. Sonra piyesi oxuyub başa düşən, özününkini əlavə edən, rolünün rejissoru ola bilən aktrisalardandır. İnsan kimi də təbii, o Mehriban xanım içərdə onu, mən bir dəfə belə zarafatca dedim, əslində kollektivi kollektiv eləyən, bax, belə adamlardır Mehriban xanım ki. Mehriban xanım deməli, heç bir şad gün olsun, pis gün olsun, Allah göstərməsin, kənarda qalmır. Əksinə, demək olar ki, teatrda olan bütün ad günlərini, yubileyləri, nəsə bir mərasim varsa, lap elə adi bayramda, lap dövlət bayramlarını Mehriban xanım teatrın bufetində qeyd edir. Yəni, o ətrafına toplamağı bacarır insanları və hətta Mehriban xanım indi bəzi eləmək istəməyənlər də ürəklə girişirlər ki, onun xatırlı deyilməsi. Yəni, xarakter olaraq da belə bir mənalı xarakter deyil, gücdü xarakterdir, sevilən insandır, ətrafına toplamağı bacaran insandır. Bütün bunların dışında, kənarında istedadlı aktrisadır.
sənəti sevən aktrisadır, peşəsinə hörmət gətirən insanlardandır. Mən onun bəzən efirdə çılğın çıxışlarını görürəm, nəsə bir... Siz bilsəniz, nə qədər adam zəng eləyir, onu axtarır teatrda, öz cəmiyyət içində, vətəndaşlar arasında. Hamı ona ümid yeri kimi, pənah kimi baxır bəzən. Çünki o neyinirsə səmmi eləyir. Əgər hirslənirsə də, davada eləyirsə, efirdə hətta belə, deməli, nəsə bir ciddi bir şey var ki, bunu xatirinə deyib. Yəni, bu çox səmimi olduğuna görədir, çox çılğın olduğuna görədir, çox saf olduğuna görədir. Bəli. Respublikamızın xalq artisti Ramiz Novruzu idi. Fikirlərinə görə çox sağ olsun. Çox sağ olsun, Ramiz mənim, minnətdaram. Gözləmədiyimdən də artıq sözlər deyildi mənim üçün. Ramiz mənim, çox sağ olun, minnətdaram. Çox sağ olun. Mehriban xanım, amma Ramiz müəllim bir sual da var sizə. Gəlin görək, nə sual verir? Mənə? Aha. Bu. Aha. Aktyor ürəyi oynanmamış rollərin qəbristanlığıdır. Yəni, istədikcə, oynamadıqca yavaş-yavaş kömülür, qalır və mən bilirəm ki, Mehriban xanımın imkanlarından dürüst, düzgün istifadə edə bilməyiblər. Hələ açılmayıb, yəni. Onun elə bir əzəmətli rol ki, bütün daxil açılsın, bütün bacarığı görünsün. Ayrı-ayrı tamaşalarda xırda-xırda görünür. Amma küll halında bir böyük, əzəmətli bir rol. Ona görə mən Mehriban xanıma sadəcə sual vermək istəyirəm ki, hər bir aktyorun bir qutsal obraz var ürəyində ki, onu oynamaq istəyir və heç vaxt təklif də eləmirlər, demirlər də. Elə bir rolü varmı? Əgər elə bir rolü varsa desin, ya mən canım çıxar, özümü yazaram, ya da ki, taparam o piyesdə. Allah sivar eləsin, Ramiz müəllim. Nə, cavab verəcəm. Təbii ki, çox, onu mən deyəcəkdim, elə bir Ramiz müəllim ürəyimi oxudu. Deyəcəkdim ki, hələ mən içimdə o qədər açılmamış düyünlər var ki, aktor nəzərindən deyirəm, var. Mən bu yaxınlarda teatrımızın rəhbəri Azər Paşa Nemətova müraciət eləmişəm. İnşallah, inanıram ki, olar. Pırpızı sonanı istəyirəm oynamaq. Bəlkə də Şəfqə xanım Məmmədovadan, bizim xalq artistimiz, gözəl sənətkarımızdan sonra cürət edib bu obraza. Maraqlı olar çox, Mirbaxan. Bəlkə, bilməm, amma mən cürət edib demişəm. İnşallah. Ki, bu əsər qoysa, sevə-sevə, Pırpızlı sonanı oynamaq istəyirəm. İnşallah, biz də sevə-sevə gəlib baxarıq Mehriban xanım. Bəs filmlərdə nə, kim oynamaq? Yəni, varmı belə ssenarilər gətirirlər də? Əlbəttə ki, mən əminəm ki, çox gətirirlər. Çox mu seçicisiz? Nə üçün önəmlidir sizin üçün? Ssenari, rejissor, komanda? Təbii ki, birinci rejissordur. Komanda gözəl olanda, filmin və yaxud serialın da keyfiyyəti çox gözəl olur. Yəni, ilk bilirsiniz ki, Şahinə Allah rəhmət eləsin, Həkimlər serialı çəkildi. Mən həkim obrazını deyilim və bilirəm ki, özümə məxsus həkim obrazını yerinə yetirə bilmişəm. Ondan sonra da ikinci film Yaşarın serial oldu, Cahan obrazı. Bildiyim qədər o Cahan obrazı o qədər ötkəm idi, yəni belə qəddar bir obraz kimi vermişlər. Tamaşaç tərəfindən bildiyim qədər, bax, burada da var, bəyənilirdi. Yəni, məndə ən çox belə deyirdi. Bu yaxınlarda, məsələn, Nazlı filmi Qala gecəsi idi. Artıq kinoteatrlarda gedir. Komediya oynadım. Orada da tamam başqa bir Mehriban xanları var idi. Əgər istəsəniz, baxın. Bilmiyorum, tezəcə çəkiliyib, Rasim Balayev çəkiliyib, siz çəkiliyib. Mən xoşbaxtam. Gözəl aktorlarım, bəli, hamımız. Doğrudan da, bax, məsəl üçün, Ramiz Novruzovdan deyim, keçəcəm bura. Mən xoşbaxtam ki, bax, elə sənətkarlarla səhnədə oynamışam, Ələbbas Qədirovla oynamışam, Allah qəlbə də rəhmət eləsin. Daha sənətkarlarla mən oynamışam, nə bilim, Kəmal Xudavərdiyiz, Siyavuş Aslandı, yəni hamısıyla oynamışam mən. Amma çoxunu itirmişik, Allah olaraq qəlbə. Amma dün mən o günün yayında bir artıq olaraq ki, bu film çəkilmişdi, mən Fuad Poladovla, Rasim Balayevla çəkilməyimi özümə xoşbəxtlik bilirəm. Az da olsa onlarla yerim, mən böyük zəvq qaldım. Belə deyək də, neçə illərdir, bunu da deyəcəm, mən prezident mükafatına layiqəm. Təbii ki, bu seçilmiş sənətçilərə verilir prezident tərəfindən. Amma belə deyək, mən heç vaxt, inanın,
etdirmirdim, dirizdirmirdim də. Ki, mən prezident mükafatçısı filan. Sonra o qədər mənlər çıxdı ki, o qədər mən deyənləri gördüm efirdə. Dedim, abone, mən axı prezidentim verim. Qoy elə mən də bundan sonra mən deyəcəm. Mən yox, deyəcəm ki, mən də prezident mükafatına layiq görmüşəm. Yəni, prezident tərəfindən görülmüşəm. Yəni, bax, bu etirafı da elədim sizə. Əlbəttə ki, yəni ki, doğrudan görürsən ki, elə insanlar gələndə xayiş edirlər ki, o titulların birini deməyən inciyirlər. Yəni ki, mən uşaq kimiyəm. Bax, deyim sizə. Mən bilirsiniz də bu sosial proqramlarda ən çox fəal iştirak edən aktrisalarım. Hərdən yadımdan çıxır ki, mən aktrisiyam. İnanın. Yəni, o qədər insanların bəzən bizlərə ehtiyacı olur. Mən heç vaxt özümü çəkməmişəm. Küçədə getmişəm, saxlayıblar. Əgər düzəldəsi bir yolum varsa, mən bunu təsdiq eləyərlər də insana. Düzəldəsi yol varsa, göndərmişəm. Yol göstərmişəm. Özünüz də qabağına çıxıb getmişsiniz. Onu demirəm. Bəli. Yol göstərmişəm. Demişəm, bu mənlik deyil. Məsələn, müəyyən bir sensa. Heç kəsin xəbəri olmayıb, qaçmışam hansı rayonlara. Gücüm çatdığı qədər. Mən maddi deyə bilmərəm. Amma mənəvi insanların arxasında dayanmağa bugün də hazıram. Çünki mən o günü, belə deyək də, bir veriliş vardı. Elgiz müəllim, bax, verilişində idim. Qəbələyə yola getmişdi. Çəkilişdən sonra mən qaldım. Dedim, mən qalacağım. Mən bu insanın işini düzəldəcəm. Qaldım da, düzəltdim də. İnanın, mən 2 saat o yağışın altında dayandım, o adam qaçmışdı. Tapa bilmədi. Yox idi, itmişdi. Hətta bunu efirdə dedim, abala, mən sənin üçün gəlmişdim. Necə ağladım hissindən ki, axı mən, belə deyək də, 11 ildə düzəltməyədiyin işin arxasında gəlib, o işi sənə düzəltdim də, yəni belə, sən hökumətdə görürdün günah, amma deyildi, polisdə görürdün günah deyildi, vayinkamatda görürdün, hərbi komissarlıqda görürdün, orada deyil, axı niyə? O mənə biraz toxunmuşdu, yəni o yağış gözəldir rayonda, amma yenə də biraz toxundu. Mehriban xanım, amma birinci sizin gəldiyiniz verilişlər, o baxdığımız verilişlər, hamısı sosial verilişlər, hamısı reytingli verilişlər idi və Mehriban xanım orada olmağı elə ona başqa bir abahva qatırdı. Amma Mehriban xanım, qınayanlar da var idi, hə? Çox var idi, elə bil ki, deyirdilər ki, Mehriban xanım çox... Bilirsiniz də, emosional. Emosional olacaq. Amma Zümrüt xanım, siz televiziya işçisiniz. Artıq neçə illərdir? Doğrudan mən sizə belə yaxşı mənada, yaxşı gözlə hərdən qibdə edirəm. Çox sağ olun. Həqiqətən sizin davranışınız, sizin bizi təqdim eləməniz ürəklə, qəlblə, çoxlar görmüşük də demirəm. Amma televiziya işçisi bilir ki, nə deməkdir? Belə, mən ora gələndə, mən dəliyəm. Mən dəliyəm ki, kiməsə, ya o da oturub da, operatorumuz orada. Durduğum yerdə mən o kişiyə söz deyərəm. Yox. O gələ orada nəsə bir əmma eləyə ki, mən belə gözümə ağırdım, sən neyinirsə, məsələdə. Onda mən özümdən necə coşdum? Necə coşdum da məni tutmaq olar. İndi onu da çəkdilər həmin dəqiqə. Verdilər. Verin, mən sözün haqqını demişəm. Haqqını demişəm. Bəli, Mehriban xanım. Davam eləyəcək. Temperatur dəyişiklikləri sənin dezodorantına meydan oxuyur. Garnier təqdim edir. Aktiv nəzarət termomüdafiə. Hopdurucu perlit mineralı ilə zəngin olan antiperspirant dəriyə nəfəs almağı imkan yaradır. Etibarlı müdafiə. Rütubət və xoşa gəlməz qoxuya qarşı. 45 dərəcədə testdən keçirilib. 72 saat effektiv müdafiə. Aktiv nəzarət termomüdafiə. Garnier-dən. Bir-birinin işinə sevinən, bəzənsə özünü sevinirmiş kimi göstərib dişi bağırsağını kəsən ulduzlar eyni səmada olduqlarını bəzən unudurlar. Bəzi müğənnilər kimi çıxıb efirlərdə klonluq etməkdənsə, az-az görünməyi məsləhət bilən Yaşar kimləri hədəf aldı. Hansısa bir verişə gedirsən, orada görsənirsən, orada nə bilim klonluq edirsən, orada nə bilim özünü güldürürsən cəmaatla. Şəbnəm Tovuzlu yeni doğulan körpəsinin üzünü niyə tamaşaçılardan gizlətmək istədi? Başım bəlalıdır, əksim tüstülüdür. Bir şey olan kimi Şəbnəm, bəstirin, Şəbnəm sakit öz həyatını yaşayır. Məşhurlarının özləri və yaxınları üçün həyata keçməsini istədikləri arzuları nədir? Sarayda konsert, maşınımı dəyişmək istəyirəm, bir dənə də ev istəyirəm qəşəng.
böyük bilə, həyət evi. Əsil qadın sərt və kaprizli olmalıdır. Evinizdəki mebellərin seçimini etmək istəyirsinizsə, xoşaq gəlməz tüklərdən bir dəfəlik asanlıqla azad ola biləcəklər. Ağrısız şəkildə tüklərdən azad olun. Deyir, insan həyata iki məna yükləyər. Biri ağlarkən, digəri isə gülərkən. Yalnız bir dəfə dəyərini bilər. O da əlindəkini itirərkən. Avtomobilləri anlatmaq üçün yenidən qayıtdı. Yerli və xarici avtomobil xəbərləri. Yerli dealerlərin təqdim etdiyi avtomobillər. Həyəcanlı onları dördçaxla yaşayın. Dördçax, əsl avtomobil proqramı. Verilişin sponsoru Avropada təmiz keyfiyyət markası olan Q8 Oils Premium yağlarıdır. İki yaşlı Lira şimal qütbünə, oğurlanmış dostunun axtarışına yollanır. Bir addım da atsaz, orada diri-diri çürüməli olacaqsız. Bu maraqlı axtarış zamanı onu sehirli sərgüzəşlər gözləyir. Lira! Onu zəhərləyiblər. Bu ola bilməz. Kompas ona yol göstərəcək. O şimal haqqında heç nə danışmır. Biz bu evdə lap əsir kimiyik. Bu otağa girməyə qadağandır. Qızıl Kompas. Mayın 13-ü saat 8:00-da Airbnb-in efirində. Salam. Məni Nur kişi göndərdi. Nə lazım idi ki? Müğənnə olmaq istəyirəm. Nur kişi göndəribsə, çalışaram köməkləyim. Bəs mən sizi nə vaxt narahat edim? Mən təzə mahnımı yazıram. Demək olar ki, hər gün buradayım. Çox sağ olun. Təşəkkür edirəm, minnətdaram. Sağ olun. Bəli, Mirvan xanım. Bu da, səhv edirəmsə, bu filmi elə İzzət bəy də baş roldaydı burada. Elə siz... Ayrılıq imiş. Ayrılıq imiş və doğrudan da bir ara... Bu da biraz səs saldı. Bəli, sevindim. Nə acaba o öldürən yer mi vermədi? Bir də anarın orada mənə bir şillə vurmağı var. O, bu doğusu şillə idi. Anar... Bir də almadı ki, dedim, anar, bir dəfəli elə vur ki, daha partın, daha üzüm. Belə oldu, gəlin, baxaq, görək müsahibə, ben kimim? Mən efir vasitəsinə, mən anarımızı da təbrik eləmək istəyirəm, şəlaləni də təbrik eləmək istəyirəm. Həm bizim mükafat alıblar. Anar bəydə bu gecənin əməkdar arasını layiq görüb, layiq idi. Mən ikisini də təbrik eləyirəm. Kazım Həsən Quliyevi də təbrik eləyirəm. Elxan Quliyevi də təbrik eləyirəm. Bizim də təbriklərimiz buradan, əlbəttə ki, onların hamısı layiq idilər bu arada. Buyurun. Mervan xanım mənim üçün ilk növbədə ən yaxşı dostdur. Doğrudan da belə bir xanımdır. Mən bunu dəfələrlə olub, dostlarla da olub, belə də olub bunu qeyd eləmişəm ki, əgər Mehriban xanımı sənə lazımdırsa, həmən o gözləmədiyin yerdən bir dəfəsən yanındadır. Belə bir insandır, gözəl dostdur. Mehriban xanım, biz bir neçə
Bəzi tamaşalarda da işləmişik onunla bir yerdə. İndinin özündə də görüşürük, xoş münasibətimiz var. Həm də biraz bizim yerliyimiz də var da Mehriban xanımla, bilirsiniz. Mənfi xasiyyətlərini biraz son zamanlar yığışdırıb, mənfi xasiyyətlərini biraz səbirsiz insan idi. Əvvəllər. Artıq neçə illərdir, maşallah olsun, o səbirsizliyin yığışdırıb, səbirli olub. Düz deyə, o səbirsizlik də, bəlkə kimsə də onun yerinə olsaydı, eləyərdi o səbirsizlikləri. İndi həyatdır, yaşayırıq, nəyəsə dözə bilirik, nəyəsə ötürə bilirik. Amma Mehriban xanım biraz o haqsızlığa birbaşa dözməyən adamlardandır. Mən özümü səbirli insan sayıram, amma son zamanlar görürəm ki, maşallah olsun, Mehriban xanım məndən də səbirli olub. Mehriban, mən səni çox istəyirəm. Özüm bilirsən, sən mənim əziz dostumsan, mənim ətrafımda az sayda dostlarım var, bu illərdə qazandığım az sayda dostlarım var, xanım dostlarım da var, yəni iki dostlarım da var, sən mənim əziz dostlarımdansan, səni çox istəyirəm. Sevimli aktyorumuz, Respublikamızın əməkdar artisti Anar Heybətov fikirləri. Bəli, Anar, mən də səni çox istəyirəm. Biz ailəvi dostuq, yəni yoldaşına da böyük hörmətim. Onun gözəl-gözəl balası var, qız balası var. Allah qorusun. Allah onu xoşbaxt diləsin, gözü dolu görsün, anasının adını verib almaz. Allah anasına qəni-qəni rəhmət eləsin, atasına da rəhmət eləsin. Doğrudan da, belə deyək də, biz elə dostlarıq ki, pis günümüzdə də, yaxşı günümüzdə də bir-birimizin yanında olmalıyıq. Amma mən etiraf edəcəm. Anar, hamımızın yanında mənəm. Heç dəbətməyin sözümüzü. Hamımızın yanında qoşa-qoşa, qaça-qaça gedən mənəm. Allah sizi qorusun, Mehriban xanım. İlham bir müsahibəmiz də var. Buyurun, izləyək, buyurun. Mehriban xanıma hələ öz gənclik illərimdə, Mingəçevirdə yaşadığım vaxtlarda Sahirsiz Gecə filmindən oradan tanıdım, oradan sevdim. O, deyək ki, Mehribana deyirəm, Mehriban sənin mühtəşəm rolundur. Çox gözəl oynuyor. Bir yerdə tərəf müqavilə olmuşuq. Mehriban özü birisi necədə çox istiqanlıdır. Hara gəlir, düşür, orada eş şəraitə yaradır. Bir də nə olur olsun, çox o türklərdə var doğal, bizdə təbii. Mən sevmirəm oradan buradan dillərdən götürmək. Amma o doğal sözü daha xoşuma gəlir bu mənada. Yəni fikrimi daha dəqiq izah eləyir o söz. Necə var o deyə özü demiş ki, necə var eləyəm də. Mehriban çox gözəl əl qabiliyyəti var. Çox gözəl yeməklər pişirir, süt daş. Super. Hər birdən ağızda gəlsə deyərsiniz, süt daş. Düzdür, mənim üçün elə pişirməyib, amma işitmişəm. Mehriban, mən sənə birinci növbədə can sağlığı arzu eləyirəm. Arzu eləyirəm ki, bizim can sağlığından sonra ən gözəl arzumuz odur ki, ən mühüm rolumuzu oynayaq. Həm həyatda, həm teatrda. Çünki mühüm rolumuz həyatda ya ana olmaqdır, ya yaxşı dost olmaqdır, yaxşı övlad olmaqdır. Teatrda da ən yaxşı, ən maraqlı rolunu gələcəkdə, çünki bu yaşdan sonra ən maraqlı qadın üçün rollar gəlir. Onu, o rol mütləq səni tapsın. Və həmişə başımızın üstündə olasan, həmişə bizim üçün belə bayramları yaradasan, şənlik yaradasan. Amma belə, öpürəm səni. Yaxşı ki, varsan. Yəni, Şəlalə xanım fikirləri idi. Şəliş belə deyək, ay, göz, gör, bunu piya, Allah piya, belə. Ay, sütlü tulo gətirib işdə. Yadından çıxıb, yəni, Mirvan xanım. Vay, vay, yeni il şənliyində qazan-qazan gətdim, yemədün, ay, Şəlalə. Yadından çıxıb, yəni, Mirvan xanım. Mehriban xanım, Şəlalə xanım sizə arzuları oldu, biz də o arzulara qatılırıq. Amma mən üçün çox maraqlıdır. Mehriban xanımın bax, özü, bax, yaşının bu gözəl vaxtında, bu çağında öz-özü üçün nə arzuluyor? Nə istəyirsiniz? Zümrüt xanım, belə deyim də, mən hər zaman istəyir belə, istəyir kənar. İlk mənim əl açım Allaha insanlar üçün də duam. Ondan sonra özümüzə keçirik. Və ilk mənim duam hər zaman deyirəm ki, ey gözəl Allah, bizə sağlam vücud ver, sağlam can ver. Çünki qalanını o verib bizə.
Yəni çörəyi də o ruzunu da o verir. Belə sən aparıcısan, tanınmış aparıcısan, mehriban tanınmışdır. Bunu Allah eləyib. Əlbəttə ki. Allah eləyib. Niyə məhz sizi, məni eləyib? O kənardakı başqa bir işlə, hər kəsə özünə görə. Amma bugün çox səmimi deyirəm, Allahdan yeganə istədiyim can sağlığıdır. Ki, hələ bundan sonra bizə ehtiyacı olan, belə deyək də, ehtiyac duyan rejissorlara gözəl obrazlar yaradaq, gözəl obrazlar oynayaq. İnşallah ki, pırpızı sonanı, İnşallah ki, oynayaram səhnədə. Mən istəyərim ki, bir də qayıdaq o sarı köynəyə. İlk dəfə üçün pis deyil. Gör, necə gülməli görünürəm. Yox, elə deyil. Həyatda siz gözəlsiniz. Olmadı. Mən bunu sizə gətirmişəm. Sağ ol. Şadam ki, ilk foto işimi bəyəndiniz. Çox xoşdur. Mən sizə söz demək istəyirəm. Deyin də. Tofiq, sən get yeməkxanadan yemək gətir, yaxşı? Bu dəqiq. Gedək. Bəlkə də siz məni zəhlətökən sayacaqsınız. Mən hələ sizin kimi qıza rast gəlməmişəm. Bağışlayın, nahar fasiləm bitir. Dayanın, siz elə ilk baxışdan xoşuma gəldiniz. Mən daim sizi düşünürəm. Nahaq yerə, mənim barəmdə düşünməyin. Bu yaxınlarda doyum olacaq. Bilirsiniz, doğrudan da orada çox safam. Siz sənətdən heç nə bilmirdim, oxumamışdım, yəni institutda oxumadım. Orada çəkilə-çəkilə gəldim. Allah Əhmədə can sağlığı versin. Əhməd Salayeva bizim aktyorumuz, əməkdar artistimiz. Doğrudan, Əhməd, mən sənə çox sağ ol deyirəm. Uşaq kimi əlimdən tutub, indiki Qəbələ rayon, Qutqaşəndən Turbazada çəkilirdik orada. Əlimdən tutub, mənlə bərabər gəldin insta, incisənt üstünə, mənlə bərabər oldun. Mən buradan Şəfiqə xanım Məmmədovaya çox sağ ol deyirəm. Çox sağ olun. Şəfqə xanımın mənə çox böyük dəstək olub insta qəbulumda. Çünki mən o vaxt Matveyev, Batalov gəlmişdilər. Mən birinci kurs şeydən turdan keçdim. İkinci də kəsiləndə Şəfqə xanım mən dedi ki, sən mütləq gəl incəsənət insta sənətlərimi verərsən. Mən gəldim və mən bugün Əhmədə təşəkkür edirəm. Mənlə bərabər oldu. Əhmədin mənə çox saf bir məhəbbəti olub. Ay. Bəli. Nəsə, alınmadı. Amma siz ona cavab vermiriz o hislərinə, yox? Yox, vermədim. Vermədim. Peşmançılıq var mı? Dedim axı, biraz öncə. Ötdü olar keçdi. Mehriban xanım, bəs bir sual vermək istəyirəm sizə. Həyatınız itkiləri çox olub mu? Belə deyək də, biz hərdən deyirik ki, filan kəs, məsələn, dünyavi dəyişəndə bəyəm özünlə aparacaqsan. Çox gülünc bir şeydir ki, bəyəm dünyaya gələndə nəsə gətirmişdik. Heç nə gətirməmişdik ki. Ona görə bugün insanın, məncə ən itirdiyi şey, insan ailəsindən, can parçasından gələn insanlardır. Başqa itirdiklərin bəlkə haldasa, haldasa belə bir peşmançılıq hissi yaşayarsın. Mənim anam xəstə olanda, mənim artıq xasiyyətimi bilirlər. Mənim anam yataqda olanda, gedirəm lalca danışıram, deyirəm havadandır, nədəndir. Uşaq kimi gedirəm, məsələn, kamfra alıram, tez ayağını edirəm, deyirəm ki, havadandır. Yəni, onun könlünü almağa çalışıram ki, o yataqda uzanmasın. Ayaqda olsun, yataqda olmaz. Bu yaxınlarda mənim qızım, bilirsiniz də, Cəlləbadda gəlindi. Getdi ora.
qaydanda dedi mən gəyirəm nəticələrini görməyə də. Anadır da. Gələndə gördüm ki, anamın gözündən elə bir qan axır. Belə əməliyyat elətdirmişdim. Elə qorxdum ki, elə qorxdum. Özümdə evdə dərman var. Onları tökdüm, gördüm. İşdən gəldim, girdim evə, anam uzanmışdı. Belə elədim anama, baxdı. Allah, gördüm, göz elə bir ki, dur, dedim, dur, tez. Taksini çağırdı, mindim, getdim həkimə. Ata itirmişəm, cavan qardaş, cavan bacı. Mən çox ağır keçirirəm, pis keçirirəm. Stres çox yaşayıram, depresiya düşürəm. Allah bütün anaların canını sağ eləsin, mən də anamın içində. Amin. Dünən xalam bizdə idi və nənəm babam da təzəcə rəhmətə gediblər. Allah rəhmət eləsin, canım. Deyirəm, nənəmlə də Allah özü rəhmət eləsin. Xalamla danışıram, deyirəm ki, darıxırsan, deyirəm, çox darıxıram. Deyirəm, nə üçün, anam üçün darıxıram. Xalamı da 60 yaş var, deyirəm, anam üçün darıxırsan. Deyir, 5-cə dəqiqə mən onları görə bilsəydim, yəni danışardım. Doğrudan bir ana anama baxdım, dedim, ama mən səni çox istəyirəm. İki doğrudan nə yaxşı ki... Ana istəyir neçə yaşı olsun, elə ana, evladı onun üçün, evlad da ana da onun üçün anadır. Bilirsiniz, mən hərdən, öz, belə deyilərik, torpağın üzü soyuqdur, bəli, ama mənim içimdə bir yara var. O yara hər zaman oyanır, toxunduqca görürəm, hə, gözümün qabağına gəlir hər şey. Bağışdır, Mirbax xanım, mən sizi kövrəltdim, Allah sizi qorusun. Vallahi mən sizinlə çox danışmaq istəyərdim, ama bilirəm ki, siz də hələ getməlisiniz, başqa yerdə sizi gözləyirlər və siz söz verdiyinizə görə də bugünkü günə görə çox sağ ol, Mirbax xanım. Biraz danışa bildiksə, toxuna bildiksə nə dərəsə. Çox sağ olun. Siz sağ olun. Çox sağ olun. Biraz məni keçmişə qaytardınız, biraz indiki. Amma mənim üçün çox gözəl bir veriliş oldu. Çox sağ olun. Elə bil ki, rahatladım bir növ. Allah sənə hər zaman çox rahatlıq olsun. Versin. Çox sağ olun. Kollektivinizə, bütün bu operatorlarınıza, mən yenə deyəcəm, ilk növbədə can sağlıq, hər birinizə, pultda arxasında oturan rejissorlarımıza, hamıya, kim var ki, burada əziyyəti var, hər kəsə can sağlıq arzu edirəm. İnşallah. Çox sağ olun, Mirbax xanım, gəldiyinizə görə minnətdaram. Hər zaman belə gözəl olasınız, hər zaman səhnələrdə olasınız, filmlərdə olasınız. Tezliklə Pırpı Sonanı oynayasınız, biz də gələyə baxaq və deyək ki, bəli, Mirbax xanım burada da fərqli idi. Çox sağ olun, Mirbax xanım, gəldiyinizə görə. Çox sağ olun. Əziz tamaşaçılarımız, bizdən ayrılmırsınız, çünki növbədə digər qonağımız olacaq. Düşünürəm ki, biraz da musiqiyə qulaq asmaq lazımdır. Kövrək anlar yəqin ki, orada da olacaq, amma nə edəmək olar? Səhər-səhər istəmə Bəzi ki, belə olsun, amma bugün etiraf günüdür. Qısa arada sonra yenidən sizinlə bərabər olacaq. Bəli, mənim sevimli və əziz tamaşaçılarım, biz davam edirik. Əhval-ruhiyyəmizdə çox yaxşı, düzdür.